Orxan Mehdiyev qarpız üzərində sənət nümunəsi yaratmağa çalışır. Artıq 4 ildir ki, bostan bitkilərinə bəzək vuran Orxanı bu işə rəssamlığa olan həvəsi bağlayıb. Deyir ki, əvvəllər buna həvəssiz yanaşsam da, bir müddət sonra əl işlərimin pis alınmadığını gördüm. Elə o gün, bugün qarpız, balqabaq və ananas üzərinə müxtəlif bəzəklər vurur. Təxminən yarım saat ərzində Orxanın ürək içərisində gül adlanan kompozisiyası hazır olur. Gördüyünüz kimi qarpız tam hazır bir vəziyyətdədir. Artıq istədiyimiz bir figur hazırdır. Nə adlanır bu figur? Bu ürək içində gül. Orxanın növbəti əl işi qabığı çətin soyulan balqabaq üzərindədir. Gördüyünüz bu borandan olan figurumuz da hazırdır. Orxan indi bu qabiliyyətini yalnız Göyçaydakı şadlıq saraylarında nümayiş etdirməklə kifayətlənir. Qazancından narazı deyil, deyir Allah bərəkət versin. İdeyalar öz fikrimdəndir, çox öz fikrimdəndir, əksəriyyəti. Boranı daha ağırdır, daha sərtdir, qarpız ona baxmış yumuşaqdır biraz. Əsas üstünlük verirəm qarpız və boranıya və ananasa. Niyə görə? Böyük həcmli olduğu üçün daha gözəl əl işləri yaranır. Bir bəzəyin 2 gün qaldığını deyən Orxanın sözlərinə görə bəzək vuracağı bitkiləri xüsusi zövqlə seçir. Sonra isə düşündüyü ideyanı bitki üzərinə köçürür. Əvvəlcədən beyində çəkmək lazımdır bu şəkili, sonra qarpız üzərində işləmək lazımdır. Orxanın əl işlərini sərgiyə çıxarmaq fikri də var. Elə bu səbəbdən qabiliyyətini noyabrda Göyçayda keçiriləcək Nar bayramında nümayiş etdirmək istəyir.